Herkese salam. Bugün qat-qat, üzeri xırçıltılı, içi sulu, çox ləzzətli, əl açması ətli börək hazırlayırıq. Qaba otaq hərarətində yarım stəkan su, bir stəkan yarım süd, bir yemək qaşığı duz, bir paket qabartma tozu və un əlavə edirik. Qarışdırıb yumşaq xəmir yoğururuq. Mən 4 dolu stəkan un istifadə etdim. İstifadə etdiyiniz ərzaqlardan asılı olaraq un miqdarı sizdə 4 stəkan yarım da ola bilər. Buna görə də hər zaman unu hissə-hissə əlavə etməkdə fayda var. Ələ yapışmayan yumşaq xəmiri yoğurub, üzərini örtüb 15 dəqiqə gözlədirik. Bu arada içliyi hazırlayırıq. 500 qram qiyməyə nazik doğranılmış 2 ədəd iri soğan, 1 çay qaşığı duz, yarım çay qaşığı qara istiot və 3-də 1 çay qaşığı cirə əlavə edib, bütün ərzaqlar birləşənə dək yoğururuq. Xəmri yağlamaq üçün 200 qram əridilmiş kərə yağına yarım stəkan duru yağı əlavə edirik. Dincələn xəmri 4 bərabər hissəyə bölüb kündə edirik. Kündələrin üzərini örtüb 10 dəqiqə gözlədirik. Ardından 2 kündəni ehtiyac olduqda az-az unlayaraq nazik yayırıq. Yaydığımız birinci xəmrin üzərini yağlayıb içlikdən əlavə edirik. İkinci xəmri üzərinə yerləşdiririk. Bu xəmri də yağlayıb içlik əlavə edirik. Özümüzə tərəf çəkərək rulon kimi bururuq. Üzərini örtüb buzluqda 20 dəqiqə gözlədəcəyik. Bu arada digər iki kündəni də eyni qaydada hazırlayırıq. 20 dəqiqənin sonunda xəmri yağlı kağızın üzərində yayırıq. Üzərinə yumurta sarısı çəkib, çəngəllə cızıqlar çəkirik. Qeyd edim ki, bu reseplə 2 ədəd börək hazırlanır. Hər börək 2 kündədən hazırlanır. Börəyi əvvəlcədən 190 dərəcədə qızdırılmış sobada qızarana dək bişiririk. Ətri, ləzzəti, xırçıltısı möhtəşəmdir. İstəsəniz bu börəyi hazırlayıb, buzluqda ən az bir ay könül rahatlığı ilə saxlayıb, istədiyiniz zaman çıxarıb bişirə bilərsiniz. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!